Sokarın keçmiş vitse-prezidenti oliqarx Mikayel İsmayılovun keçmiş gəlini Fidan Abbasova keçmiş həyat yoldaşının ailəsi tərəfindən hədələndiyini deyir. Müsavata açıqlama verən Fidan Abbasova bildirib ki, qaynatası Mikayel İsmayılov onu həbslə hədələyir. Onun sözlərinə görə, Mikayel İsmayılovun oğlu Orxan İsmayılzadə ilə 2012-ci ilin may ayında faktiki nigahı baş tutub. Faktiki nigahı rəsmi nigaha çevirənədək cavabdehlə birlikdə yaşayıb. Faktiki ailə münasibətləri 3 sentyabr 2016-cı ilədək davam edib və bu nigahdan Nil adlı övladları dünyaya gəlib. Lakin Orxan uşağın atası olması ilə bağlı nə rəsmi nigaha düşməyib, nə də atalığı qəbul etməyib. Orxan bunu ailəsinin bu nigaha razı olmaması ilə izah edib. Fidan Abbasova deyir ki, Orxanın atası Mikayel İsmayılov həmin vaxt yüksək vəzifəli məmur idi və istədiyi kimi istədiyi şəxsə təzyiq etmək imkanı var idi. O zaman Sabunçu rayon məhkəməsində iddia qaldıraraq övladının atasının müəyyən edilməsini tələb edib. Məhkəmə prosesinin gedişatında Mikayel İsmayılov şəxsən onunla görüşüb və onların adının məhkəmələrdə hallandırılmamasını xahiş edib və iddianı geri çəkməsini təklif edib. Əlavə edib ki, Orxan məhkəmədən kənar şəkildə bütün məsələni həll edəcək və övladının atası olmasını etiraf edəcək. Fidan Abbasova bildirir ki, qarşı tərəfin yalan vədinə inanıb və ərizəsini məhkəmədə geri çəkib. Daha sonra isə ona artıq əskik nəsə danışacağı təqdirdə ciddi problemlər yaşayacağı barədə hədə qorxu gəliblər. Fidan Abbasova deyir ki, Sabunçu rayon məhkəməsi onun ərizəsini təmin etməyib. Daha sonra o, Bakı Apellyasiya Məhkəməsinə müraciət edib. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə iş yenidən araşdırılması üçün Sabunçu rayon məhkəməsinə geri göndərilib. Fidan Abbasovanın sözlərinə görə ilk prosesdən sonra Orxan İsmayılzadə və havadarları ona təzyiq və təhdid ediblər. Müxtəlif mobil nömrələrdən və sosial şəbəkə hesablarından SMS-lər yazmaqla, zənglər etməklə Mikayeli heç kim heç nə edə bilməz, güc bizdədir, hörmət bizdə, qalan hər şey bizdədir. Bunu bütün ölkə bilir, çaşma, ağıllı, sənin də Ata Abdullayev kimi sroka getmək fikrim var kimi təhdid dolu mesajlar göndərilib. Fidan Abbasova bildirib ki, hazırda tək ana olaraq qız övladı böyüdür və istəmir ki, övladının atasının kimliyinin qeyd edilməməsi ilə taleyinə ləkə düşsün.